Və biz bundan sonra pərtərə də gedəcəyik. Atırlar atsınlar. Amma Azərbaycan xalqının əzmini heç zaman sındıra bilməyəcəklər. Torpaqlarımız işğaldan azad olunacaqlar. Bir sözlə deyərəm ki, əgər kişidirlərsə, döyüş meydanında ortaya çıxsınlar. Döyüş meydanında alçaqcasına, şərəfsizcəsinə qaçırlar. Gücləri ancaq raket atmaqla qadın və uşaqlara çatır. Onun da cavabını Azərbaycan Silahlı Qüvvətləri döyüş meydanında layiqincə verir. Ali Başkomandanımız demişkən, iti qovan kimi qovuruq və bundan sonra da qovacağıq.